Bakının Sabunçu rayonu Balaxanı qəsəbəsində kütləvi dava baş verib. Nəticədə 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri ilə 3 saylı şəhər xəstəxanasına gətirilib. Xəstəxanadan verilən məlumata görə yaralılar 26 yaşlı Vilayət Əliyev, 52 yaşlı Haşim Əliyev və 30 yaşlı Elnur Əliyevə lazımi tibbi yardım göstərilib. Hadisə barədə polisə məlumat verilib. Sabunçu polisi faktla əlaqədar araşdırmalara başlayıb.